Avtomobilin kondisioner sisteminə qulluq vacibdir, lakin əksər sürücülər buna diqqət yetirmir. Onu diqqətə çatdırmaq lazımdır ki, kondisioner sisteminə mütəmadi qulluq etmək onun sərin hava performansını artırır və kondisioner sisteminin uzun ömürlü olmasına təsir edir. Avtomobildə kondisioner sisteminə qulluq xüsusilə yay aylarında vacibdir. Çünki zamanla sistemdə qaz səviyyəsi azalır, nəticədə hava kifayət qədər sərin olmur və mühərrikə əlavə yük düşür. Lakin sürücülərin bu barədə kifayət qədər məlumatlı olmaması bəzən onları çətin vəziyyətə salır. Problem olub, başqa yerdə kondisionerimi yandırmışdılar, kompresorumu. Firon vurub yandırmışlar, gəldim, düzəltdi, hər şey qaydasında. Qaz vurdular, sonra maşın soyutma sistemi dedilər ki, kondisionerin kompresoru dəyişməlidir. O da yüksək məbləğ tələb elədilər ki, kondisionerin kompresoru dəyişmək üçün. O da ustanın yanına yaxınlaşdıq, dedi ki, təmir oluna bilər. Ustalar bildirirlər ki, kondisionerə qazın düzgün vurulmaması sistemin zəif işləməsinə səbəb ola və nəticədə daha ciddi fəsadlara yol aça bilər. Bəs diqqət ediləsə əsas məqamlar hansılardır? Kondisioneri qoşuruq. Bütün hamısı aparat vasitəsilə həyata keçirilməlidir. Biz indi hal-hazırda sisteminə olan o qustar üsulla vurulma firyonun boşaldılmasını başlatdıq, həyata keçirdirik indi. Baxacaq görək ora nə qədər firyon vurublar, nə qədər yağ dərman vurublar. Çox vaxtı yaxınlaşıblar bura, baxmışıq ki 800-900 qram firyon vurulub avtomobilə. O da kompresorun yanmasına, radiatorun tutulmasına səbəb olur. Bu avtomobildə 550 qram firyon yerləşir. Bu avtomobilin içərisindən çıxan qazdır. 900 qrama yaxın qaz vurublar, firyon vurublar. Bu firyonu düzgün vurulmaması ilə hər gün bu şeylə qarşılaşırıq. Mütəxəssislərin sözlərinə görə kondisioner sisteminə mütləq düzgün miqdarda və uyğun tipli freon vurulmalıdır. Antibakteriyar dezinfeksiya da olduqca vacibdir. Əks halda hava axını ilə mikroblar salona yayıla bilər. Yeni modellərdə radiatorun üzərində olur filtrlər. O filtrlər, belə deyim, kompresor zərər görməyincə o filtr çəkilənmir. İndi biz görürük, sosial şəbəkələrdə hamı qoyur orada, bir dənə köhnə radiator tapıblar, onun filtrini çıxardırlar, yenidən taxırlar, çıxardırlar, yenidən taxırlar ki, bu filtr dəyişsən, hər şey düzələcək, yox. O filtr nəyə görə çirklənib? O filtr kompresorun yanmasından çirklənir. O filtr, yəni belə deyim, kompresor yanmasa 100 ildə işlətsən, 50 ildə işlətsən, o filtr çirklənəsi bir şey deyil. Kondisionerin salon filtri ildə 2 dəfə dəyişməyinizdə fayda var. Onu ildə 2 dəfə dəyişməlisən. Yay sezonu, qış sezonu salon filtri. Çünki o havanı biz soğururuq. Hava bizim nəfəs siyahımıza gedir. Bundan başqa avtomobil günəş altında qalarsa, öncə qapıları açılmalı və bir neçə dəqiqə salon havalandırılmalıdır. Bu sistemin daha tez və effektiv soyutmasına kömək edər. Ələkbər Salih, Zaur Həşimov, Telesər.